çox görülmüşdür. Çox arzu edirəm ki, bizim mədrsələrimizdə də öz dilimiz dərs verilən əvvəlin Zəngi şəhri Bərzəngilal Urumiyyədə oldu. Çox qalib edirlər bizə ki, dəvəli bu təcrübələrlə həm Abadonda və həm Ərz olsun mərkəzdə Xırdamış şəhərdə istifadə olunur ki, həsillər sığına və ondan sonra Nərədeydə olunubdur. Urumiyyədə tədbirlə qabağa alınır. Elə qoyun köprüsündən qaytarır. Ağay Həsənin sözlü tədabirlərindən ki, bu adam görmüşdə şəhri bəli. 23 şəhri Həzrət Əmir-i-Möminin də fərmayişidir ki, xodşənasi ən faal maarifdir. Bir şəhər, bir kəs, bir dənə millət əgər istəyir, sözü ilə danışmağa əvvəl özünün tarixdən hüviyyətini tanıyata, cavabı edə bilər, sözü ilə danışmağa dünyada. Ondan sonra meclis başlanmağı idi, həm qardadan təşəkkür edirəm ki, müxtəlif mədrsələrdə Zəngi mədarəsi qurulmuşdur. Yine Həzrət Ağanın fərmayişlərindən bir cəhətə götürürəm ki, heç danışmamız ki, təhsildən qalmıyor. Biz arzu edirik ki, heç kəsə təhsil dərdəq olmayan və görürüz istəyir ki, tamam adamlar ki, dərvada həqləridir ki, təhsil tənzimlərlər yerinə gedərlər, düz əmzəm tapşırıb əziyyət. Mən bir dənə də Mehrin əvvəlidir, bunu gərəkdir. Mehri gözəlliği vardır, demək, bahardır, öyrəşməyə, amuzuşa. Bəli, bizlər ki, ana dilimiz Farsi deyil, ana dilimizi evdə qoyuruq, gəlirik mədarisdə dərs öyrəşirik. Mən çox görülmüşdür, çox arzu edirəm ki, bizim mədrsələrimizdə də öz dilimiz dərs verilənə öyrəşirək. Tarix fərhəngimizi edə bilək müstənədən oxuyaq və öyrəşirək.